Başkasının həyatını xilas etmək üçün öz canınızdan keçərdinizmi? Hə, bir nəfərin. Bir nəfər. Dəyərli adamdır ki, keçirəm də. Bir nəfər. Qızdır qız, bir nəfər. Bəlkə adını da açıqlayasam burada. Adını deyə bilmərəm də. Yəni onu o qədər çox istəyirsən? O qədər. İstəyirsən lan, texnikuma gedib səhəç. İstəyirsən lan, bazarı bağlatdırım səhəç. Yaxınlarımın, dostlarımın, qardaşlarımın uğrunda canımdan keçərəm, bəli. Yanasa fransız ki, ilan vursun dilindən. Niyə keçmirəm ki? Baxır kimin. Bəs deyirlər, can şirin şeydir. Can şirin şeydir, insanı baxır da indi yaxın qardaşa görə dəyər. Yəni, dəyərli qardaşlara görə dəyər. Xeyr. Niyə? Çünki öz həyatın dəyərlidir. Elə bir şəxs yoxdur ki, dəyərli sənin üçün. Xeyr. Verərdim. Baxır hansı insana görə. Yaxınlarıma görə. Qardaş dediyim insana görə, evdəşlərə görə. Siyo belə. Başqa heç nə. Əs bunu sözdə deyirsən, yoxsa əməlləyərsən? Əldə də, əməldə də elədir. Bir nəfərsin, hə. Kimdir o bir nəfər? Dərdi birisi də, yə. Kimdir də, adını açıqlaya bilərsən? Adın yə. Niyə? Məşədi baba, yə, açıqlayan mələ. Ayıb, deyir. Hə. Öz həyatımdır da. Deyirsən, can şirindir. Hə. Yəni, fikirləş, bəlkə kiməsə görə keçdin. Ola bilər. Var da yəni. Hə, elə bir şey var. Demək istəmirsən. Hə. Kim olmağından sulara dəyişirdən. Necə yəni? Yəni, mənə yaxın adam olarsa, onu ola bilər ki, xilas edəyim, amma yəni, tanımadığım adam da baxar vəziyyətdən sulara dəyişir, çox körpə və yaxud da yaşlı. Yaxşı fikirləşə, bu candır. Kömək eləyir, amma canıma yox. Kömək eləyirsən, can verməzsən. Yox. Aləmin içindən başqa heç kimsin yox. Ancaq aləmsin. Ana, ata, bacı, fişi. Başqa heç kimsin. Başqa dəyərli bir şəxs yoxdur mu? Heç kim. Bəs məhəbbət, sevgi, eşq. Bu kişi asılıdır. Yəni yoldan keçənə məncə eləməz. Amma doğma olan da eləyərəm məncə. Yəni doğma bir olsa eləyərəm. Bəs başqa bir şəxs yoxdur mu elə? Xeyr. Yox, yalan olar. Keçmərəm. Niyə? Niyə bilmiyəm, insana həyat bir dəyər verilir də, daha indi o hər ən öz həyatı özünə məxsusdur. Yəni, yalandan durum deyib ki, ay, o belə canımı verərəm, elə canımı verərəm, yox.